koronavirüsün antenası. Bəli. Mən öz formda da o qədər yadda qalan bir şey eləmişəm, videonu kaset zadə sildim. Yaşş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 
Sən mənə bir dənə ev al. Mən Elza xanımdan ev alıram, amma çox xahiş elə imkanlı şəxslərdən mənə də bir dənə içində. Beni, beni, can, beni. At gitsin beni. Sonra da deyirsən ki, Elza xanım yeter dağlar. Atasının trajeniyası. Her şey hamımız baştan ağa zarajeniyası. Bəl gəldim, dişlərini vurub qırır. Həm yox, həm yox. Yox, bir dəqiq, bir dəqiq. Heç bir dəqiq seç. Nə tam, nə də natamam görmək istəmirsən. Vay, vay, çıxar, vay, vay, çıxar.